Dubai'de Expo 2020 Dubai Beynəlxalq Sərgi çərçivəsində ölkəmizin turizm potensialının tanıdılması məqsədilə Azərbaycan Turizm Bürosu və Yaxın Şərqdə turizm üzrə ixtisaslaşmış nüfuzlu şirkətlərin nümayəndələri arasında işgüzar görüşlər keçirilib. Tədbirdə iştirak edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Azərbaycanın son illərdə Yaxın Şərqdən gələnlərin sayında ciddi artımı müşahidə olunduğunu bildirib. O, həmçinin Azərbaycan üçün hədəf bazarları təmsil edən nüfuzlu şirkət şirkətlərlə əməkdaşlığın mühüm əhəmiyyət kəsb etdiyini deyib. Bugünkü tədbir Expo 2020 Dubai çərçivəsində turizmə və səyahətə həsr olunan silsilə tədbirlərdən ikincisidir. Nəhayət, canlı olaraq media nümayəndələri və tərəfdaşlarla görüşmək çox xoşdur. Bu tədbirdə biz regionun nüfuzlu turizm şirkətlərinin, səyahət agentliklərinin, Vego, Sire Group və digər onlayn platformaların nümayəndələri və rəhbər şəxsləri ilə görüşlər keçirdik. Onları Azərbaycan turizminə həsr olunan texnologiya və dayanıqlılığın turizmə təsirləri panelinə dəvət etdik. Bundan sonra da Expo 2020 Dubai çərçivəsində Azərbaycan turizminə həsr olunan tədbirləri davam etdirəcəyik. Görüşdə həmçinin iki tərəfli əməkdaşlıq, tərəfdaşlıq əlaqələrinin inkişaf perspektivləri, ortaq layihələr, eləcə də beynəlxalq səviyyədə kütləvi təbliğat kampaniyaları məsələləri müzakirə olunub. Tədbirdə qeyd olunan şirkətlərin rəhbər şəxsləri və Azərbaycan Turizm Bürosunun baş icraçı direktorunun iştirakı ilə dayanıqlılıq və texnologiyanın turizmə təsirləri mövzusunda panel sessiyası keçirilib. Azərbaycana gəlmək çox asandır. Sadəcə olaraq peyvənd olunmaq və test vermək lazımdır. Əlbəttə, vətəndaşların və səyahətçilərin təhlükəsizliyi ən vacib amildir. Qeyd edək ki, oktyabrın 1-dən start götürən sərgi 2022-ci ilin 31 mart tarixinə dək davam edəcək.